36 il sonra yeniden Xankəndi stadionunda əməkdaşlarımız veteran futbolçu ilə Xankəndidə olub. Az sonra bu barədə maraqlı sujetimiz olacaq, diqqətiniz bizdə olsun. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Növbəti xəbər buraxılışı ilə studiyada Səbinə Qafarovadır. Başlayaq anonslardan. İranla sərhəddə əməliyyat keçirildi. Külli miqdarda narkotikin ölkəyə gətirilməsinin qarşısı alındı. Qırğızistanla Özbəkistanı birləşdirən gizli tunel aşkarlandı. Qanunsuz miqrasiya və yük daşınması dayandırıldı. Göranboyda onlarla xırdabuynuzlunun tələf olması ilə nəticələnən yanğını qəsdən törədiblər. Daxili İşlər Nazirliyindən cinayətkarların kimliyi açıqlandı. İndi isə daha ətraflı. İllər sonra yenidən sənə əziz olan əraziləri görmək, havasını udmaq, torpağına ayaq basmaq. Veteran futbolçu Munis Abdullayev nə az nə çox 36 il əvvəl sonuncu oyununu keçirdiyi Xankəndi stadionunda olub. Əməkdaşımız Vüsal Lalayev işğaldan öncə peşəkar futbolçuların yetişdiyi bu stadionda veteran futbolçu ilə həmsöhbət olub. Munis Abdullayev keçmiş xatirələrini bizimlə bölüşüb. Sujeti izləyək. ...1955-ci ildə təməli qoyulub 1956-cı ildə istifadəyə verilən Xankəndi stadionundayıq. Bu stadion Xankəndi şəhərinin Qarabağ klubunun stadionu kimi fəaliyyət göstərirdi və 15 min nəfər tamaşaçı tutumuna malik idi. Bu stadionda xeyli sayda azərbaycanlı futbolçular yetişib, eyni zamanda bu stadionda oyunlar keçirib. Onlardan biri də işğaldan öncə bu stadionda sonuncu dəfə oyun keçirən Munis Abdullayevdir. Munis bəy, xoş gördük sizi, belə deyək, xatirələrinizin olduğu sonuncu dəfə oyun keçirdiyiniz stadionun qarşısında. Xoş gördük sizi. Əlbəttə ki, bu sözlərlə ifadə eləmək çox çətindir. Yəni, 36 ildən sonra mən yenidən bu stadiona qayıdıb, necə cavanlığım bu stadionda keçib, bax, bu gördüyünüz ətraflar, bu hamısı mənə tanışdı. İstəyirsiniz, keçən bir stadionun içərisinə, həm stadionu, belə deyim, sonuncu dəfə oyun keçirdiyiniz stadionu yaxından görün, həm də orada həm söhbət olaq. Bəli, buyurun, əlbəttə ki, doğma stadiondur, mən sizi tanış eləyərəm. Gəncinizin keçdiyi stadionda. Ümumiyyətlə, sonuncu dəfə burada neçənci ildə oynamışsınız və kimə qarşı oyun keçirmişsiniz? Belə deyək, ilk oyunumuz burada çempionatın açılışında Aktimbriyanın Spartak komandası ilə oynadıq. Həmin oyunu səhv eləmirəmsə, biz 5-1 qalib gəldik. Və sonuncu oyun isə burada olub 87-ci ilin oktyabrın sonunda Samtredyanın Lokomotiv komandasına qarşı. Azərbaycanlı azarkeşlər burada otururdular. Şuşadan gələn, Xankəndinin özündən olan azarkeşlər, hətta Xocalıdan azarkeşlər gəlirdi. 87-ci ilinin sonuna qədər, yəni bu Xankəndi komandasının adı olub Qarabağ. Stadion deyə eyni olduğu kimi qalıb. Sadəcə olaraq, bax, bu gördüyümüz bu navestlər sonradan tikilməlidir. Yəni, bu süni örtük deyildi. Bura təbii örtüklü meydança idi. 87-ci ildə yeganə və sonuncu mən olmuşam. Komanda belə deyək də, hamısı erməni futbolçular idi. 87-ci il birinci dövrədən sonra mən hiss elədim ki, burada atmosfer mənə qarşı yaxşı deyil. Azərbaycan komandalarına qarşı oynayanda məni saxlayırdılar ehtiyatda. Və mən artıq başa düşməyə başladım ki, mənə qarşı artıq burada sağlam atmosfer yoxdur. Və ona görə 88-ci ilin yanvarın 11-i burada gəlib öz ərzəmi yazıb, buradan mən çıxıb getdim. İrandan Azərbaycana külli miqdarda narkotik vasitə keçirilməsinin qarşısı alınıb. Dövlət Sərhəd Xidmətinin verdiyi məlumata əsasən keçirilən əməliyyatla nə az nə çox 102 kilogram narkotik dövriyyədən çıxarılıb.
Mart ayının 20-sində saat 23:36 radələrində Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Horadiz Sərhəd Dəstəsinin xidməti ərazisində küllü miqdarda narkotik vasitənin qaçaqmaçılıq yolu ilə İrandan Azərbaycana keçirilməsinin qarşısı alınıb. Dövlət Sərhəd Xidmətindən bildirilib ki, keçirilən axtarış tədbirləri nəticəsində Araz çayının sahilində qamışlıq ərazidə aşkar olunan qayığa baxış zamanı 89 kiloqram 940 gram marixuana, 4 kiloqram 660 gram heroin, 7 kiloqram 400 gram metamfetamin və 8010 ədəd narkotik tərkibli güclü təsir edici metadon M40 həbləri aşkar olunaraq götürülüb. Fakt üzrə əməliyyat istintak tədbirləri davam etdirilir. Yeni Kaledoniyada aksiya zamanı Prezident İlham Əliyevin və Dəmir Yumruğun plakatları qaldırılıb. Belə ki, paytaxt Nümeyə şəhərində müxtəlif şüarlarla etiraz aksiyası keçirilib. Aksiya iştirakçıları Fransa hökumətinin Yeni Kaledoniyanın daxilində destabillik yaratmaq siyasətinə və yerli əhalinin hüquqlarının kobud şəkildə pozulmasına etirazlarını bildiriblər. Yeni Kaledoniyanın paytaxtı Numaya şəhərində etiraz aksiyası keçirilib. Aksiya iştirakçıları Fransa hökumətinin Yeni Kaledoniyanın daxili işlərinə müdaxiləsini pisləyərək yerli əhalinin hüquqlarının kobud şəkildə pozulmasına etiraz ediblər. Rəsmi Parisin onların mövqeyini nəzərə almadan konstitusiyaya dəyişiklikləri etməsini yol verilməz sayan nümayişçilər bildiriblər ki, bu 1998-ci ildə Fransa ilə Yeni Kaledoniya arasında imzalanmış Numaya sazişinə ziddir. Aksiyada iştirak edən Yeni Kaledoniya parlamentinin ailə və Qadınların Hüquqları Komissiyasının sədr müavini beynəlxalq ictimaiyyəti onlara dəstək olmağa çağırıb. O öz növbəsində Azərbaycana Yeni Kaledoniya xalqına müstəqillik və suverenliyi uğrunda apardığı mübarizəyə dəstək verdiyinə görə təşəkkürünü bildirib. Aksiyada iştirak edənlər Prezident İlham Əliyevin fotosu əks olunan plakatlar və Dəmir Yumruğun fotoları ilə şüarlar səsləndirib. Xatırladaq ki, son vaxtlarda keçirilən bütün etiraz aksiyalarında Azərbaycana minnətdarlıq əlaməti olaraq Yeni Kaledoniya bayraqları ilə yanaşı Azərbaycan bayraqları da dalğalanıb. Rusiyadan üz çevirərək qərbə üst tutan Nikol Paşinyan deyəsən qoca qitəni də razı sala bilməyib. Artıq Avropa Başnazirə alternativ axtarır. Bəs görəsən, qərb Ermənistanın hazırki hökumət rəhbərini kiminlə əvəz etmək istəyir? Sıradakı materialdan biləcəksiniz. Nə qədər yaranmağa çalışsa belə, Paşinyan artıq qərbə sərf eləmir. Artıq qərb mətbuatında onun yerinə müxtəlif namizədlər də müzakirə edilir. Uzun müddətdir Ermənistan üçün yeni baş naziri elə Paşinyan komandasında axtaran Amerika Birləşmiş Ştatları mediası indi fərqli şəxsin üzərində dayanıb. Ermənistanın ilk prezidenti Levon Terpeterasyanın ən sadiq adamlarından, onun rəhbərliyi altında 1993-96-cı illərdə baş naziri olan Grant Baqratyan fəallaşmağa başlayıb. İqtisadçı olan sabiq nazir əvvəlcə Paşinyan hökumətinin iqtisadi siyasətini ağır formada tənqid edirdi. Hazırda isə fəaliyyətini daha da genişləndirib. Ermənistan hökumətinin Qarabağ siyasətini də bəyənmədiyini deyərək onlara məsləhətlər verməyə başlayıb. Maraqlıdır ki, bir zamanlar Rusiyaya yarınmaqdan ötürü min oyundan çıxan Baqratyan indi qərbin xoşuna gəlmək üçün keçmiş ağalarına od püskürür. Ermənistanda Rusiyanın əsas ideoloji təhsil mərkəzlərindən olan Rusiya-Ermənistan-Slavyan Universitetinin müəllimi olan Baqratyan 2010-cu ildə Ukrayna Milli Bankında peyda olub. Sözügedən bankın nəzdində fəaliyyət göstərən Bankçılıq İnstitutunun müəllimi təyin edilib. Həmin dövrdə Ukraynanın Rus əsilli baş naziri Nikolay Azarovla çox yaxın münasibətdə olub və Kiyevdə onun əsas məsləhətçisi kimi fəaliyyət göstərib. Bu, həmin Azarovdur ki, etdiyi bütün islahatlar Ukrayna iqtisadiyyatını tamamilə Rusiyadan asılı salmağa yönəlmişdi və bu işdə onun ən böyük köməkçilərindən biri məhz Baqratyan idi. İndi isə o, bu qələmun kimi sürətlə rəng dəyişərək Rusiyaya qarşı tənqidi mövqe tutmağa və qərbə təriflər yağdırmağa başlayıb. Qərb mətbuatı da Paşinyanın varisi kimi təqdim etdiyi parlament sədri Alen Simonyan və Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan kimi daha gənc kadrların üstündən xətt çəkərək 65 yaşlı Baqratyanı gələcək hökumət başçısı kimi təqdim eləməyə başlayıb. Son olaraq erməni müxalifəti onun baş nazir postuna namizədliyini irəli sürdüyünü açıqlayıb. Seçkilərə bir ildən çox vaxt qaldığını nəzərə alsaq, indidən Ermənistanın baş naziri vəzifəsinə namizəd irəli sürmək bir qədər məntiqsiz addımdır. Görünür ki, erməni müxalifəti indiki hökuməti inqilabla devirmək niyyətindədir. Bəs buna yetəcək tərəfdar kütləsi varmı?
Axı, müxalifət mitinglərində kifayət qədər insan toplaya bilmir. Digər bir məsələ də, Qərbin xeyir duası ilə təşkil ediləcək belə bir inqilaba Rusiyanın necə reaksiya verəcəyidir. Xüsusilə Qarabağ klanının nəzarətində olan Rus meyilli müxalifətin, həmçinin Ermənistan ordusunun rolu xüsusi qeyd edilməlidir. Söhbət o ordudan gedir ki, sıralarında Moskviya bağlı xeyli sayda zabit var. Ali zabit korpusu demək olar ki, tamamilə Rus meyilli qüvvələrdən ibarətdir. Belə olan halda, Qərb meyilli qüvvələrin Paşinyanı çevrilişlə devirmək istəməsi, hələ bunun xalq arasında heç bir nüfuzu olmayan, haqqında erməni mediasında çox sayda tənqidi material yayılan bir şəxsin rəhbərliyi altında planlaşdırılması uğurlu addım sayıla bilməz. Görünür, Baqratyan Kiyevdə etdiyini indi də İrəvanda təkrarlamaq, baş alladıb pul yemək həvəsinə düşüb. Pakistanda ölkə rəhbərliyi maaş almaqdan imtina ediblər. Prezident, başnazir və digər nazirlər hamısı sözü gedən trendə qoşulub. Məqsəd isə dövlət xərclərinə qənaət etməkdir. Pakistanın başnaziri Şahbaz Şərif və nazirlər hökumət xərclərini azaltmağa yönəlmiş qənaət tədbirləri çərçivəsində maaş və müavinətlərdən könüllü olaraq imtina ediblər. Bu barədə yerli media məlumat verib, bildirilib ki, Pakistanda yeni trendə çevrilən bu qənaət təşəbbüsünə ilk qoşulanlardan biri ölkənin prezidenti Asif Əli Zərdari olub. Bundan başqa nazirlər kabineti əlavə xərclərdən azad olmaq üçün hökumət nümayəndələrinin xaricə səfərlərini belə məhdudlaşdırıb. Xatırladaq ki, bu ideya hökumət xərclərinə qənaət etmək üçün tədbirlərin görülməsi məqsədi ilə Pakistanda fevralda keçirilən parlament seçkilərindən sonra formalaşıb. Qırğızıstanla Özbəkistanı birləşdirən yeraltı gizli tunel aşkarlanıb. Tunelə giriş Qırğızıstan tərəfindən sərhəddə yerləşən kənddə evin içində olub. Məlumata görə tapılan keçiddən qaçaq malın daşınmasında istifadə olunub. Qırğızıstanın Özbəkistanla sərhəddində kənd sakininin evində iki ölkəni birləşdirən gizli tunel aşkarlanıb. Qırğızıstan Milli Təhlükəsizlik Dövlət Komitəsindən bildirilib ki, tunel ölkənin Cəlalabad vilayətinin Suzak rayonunun Bekabad kəndindəki evlərdən birində tapılıb. Gizli yolun dərinliyi 15 metr, uzunluğu isə 130 metrdir. Tunelin Qırğızıstan dövlət sərhəddinə qədər olan hissəsinin 50 metr, hündürlüyünün isə 1 metr 70 santimetr olduğu müəyyən edilib. Yeraltı yoldan qanunsuz miqrasiya və yük daşınması üçün istifadə edilib. Aparılan əməliyyat zamanı tunel aşkarlanan evin sahibi saxlanılıb. Hadisə ilə əlaqəsi olan və sözü gedən gizli yoldan istifadə edərək sərhədi qanunsuz keçən şəxslərin, habelə qanunsuz keçirilən malların müəyyən edilməsi istiqamətində işlərin davam etdirildiyi bildirilir. Qeyd edək ki, Qırğızıstanla Özbəkistan kəndlərinin bir-birinə çox yaxın olduğu sərhəd xətlərində vaxtaşırı gizli tunellər aşkarlanır. Davam edirik. Yeraltı suların sızması səbəbindən adiyyatı qurumlar ərazidə təmir işləri aparıblar. Təmir işləri deyəndə, yəni yeri qazıblar və beləcə yol bir həftədir ki, üstü örtülmədən təhlükəli vəziyyətdən nəzarətsiz qalıb. Paytaxtın Nərimanov rayonunda olan problemi işıqlandırmışıq. İzləyək. Bura yaranırdı, yağlama olduğuna görə maşından giriş çıxışı üçün. İndi də aradan götürürlər də tez bir zamanda, inşallah götürəcəklər. Valla orada meşatçılıq eləyir, o maşın yerinə zannadır. Valla neçə gündə o yazıq işləyənmir heç. Kim işləyənmir? Bir de burada maşın düzədən. Ha, o neçə gündə heç işləyənmir. O maşın girənmir axı ona görə. Nərimanov rayonu Aşıqalı küçəsində yaşayan sakinlər bu görüntülərdən şikayətçidirlər. Onların verdiyi məlumata görə qazıntı işləri təxminən bir həftəyə yaxındır, davam edir. Lakin qazılan yol artıq bugündən etibarən, yəni martın 21-dən etibarən üstü bağlanıb təmir işləri aparılır. Nərimanov rayonu Aşıqalı küçəsində yeraltı sızma aşkarlanmışdı. Deməli, o yeraltı sızma aradan qaldırılması üçün tərəfimizdən qazıntı işləri aparıldı və sızmaların yerləri aşkar olunandan sonra onları aradan qaldırdıq.
Bugün isə deməli Qazalan xəndəyin torpaq qırmadaşı ilə üstü örtülülməsi və sonra asfalt örtü vurulması işləri görüləcək. Bugün yekunlaşır işlər? Bəli, bugün işlərimiz yekunlaşır. Bəs bu hissəyə su dolmuşdu, o nəyin suyuydu? Bu iki gün dalbadal yağan yağış suları idi ki, xəndəyə doldu. Ona görə bizim də işimizə macir oldu. Sonra texnika vasitəsilə o suları çıxartdı. Suyu çıxardandan sonra bu işləri görürük. Bəli, komandamız ərazidə çəkiliş apardığı müddətdə əraziyə texnika cəlb olunub və beləliklə yol yenidən bərpa edildi. Baku TV olaraq nəinki vətəndaşların problemlərini işıqlandırmağa, həmçinin onların həllinə vasitəçi ola biliriksə, nə xoş bizə. Davam edirik. Paytaxtın Məmmədli kənd sakini evinə evakuatorla getdiyini deyir. Bu bizi təəccübləndirsə də yerli sakinlər üçün adi haldır. Məsələ orasındadır ki, hər yağış yağanda ərazidəki tunel su içində batıb qalır. Bu da sürücüləri çıxılmaz vəziyyətə salır. İllərdir yaşanan bu vəziyyətə aidiyyatı qurumun münasibətini öyrəndik. Yağış yağdı, Məhəmmədi suyun içində batır. Paytaxtın Məhəmmədi kəndi ərazisində yerləşən tunelin qarşısındayıq. Yağan yağışlar burada göl yaradıb desək yanılmarıq. Sürücülər isə bildirir ki, artıq bu mənzərəyə alışıblar. Həmişə yağış yağdı, bura belə olur. Dünən nəmi evakuatorla getmişəm, bugün yenə gəlmişəm bura, məcburam. Çünki niyə vətəndaşım, iş yerim buradır, məcburam. Başqa çıxış yolum yoxdur. Deməli, yağış yağdı qızım, yaxşı maşınla keçə bilirik. Fikirləşir ki, gəmiz adaq, lötkəz adaq, lötkünlə buradan keçək. Bak, günümüz bak, belədir yağış yağdı. Sel, su, bəli, həmişə yağış yağdı, bilin ki, bura belədir. Buradan getmək qeyri-mümkündür. Görürsünüz də göz qabağındadır da. Çox əzəb əziyyətlə gedirik. Hətta maşınlar bir-birin başa düşə bilmir. Seli suyu görmürlər, gəlib dəyirlər. Qəza olur, nə bilim, vururlar, eləyirlər, bu belənsi olur. Məsələ ilə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyətinə müraciət etdik. Qurumun mətbuat xidmətindən bildirildi ki, sözü gedən ərazidə infrastruktur mövcud deyil. Görünən odur ki, sürücülər bu problemlə hələ uzun müddət qarşılaşmalı olacaqlar. Oxşar vəziyyətdən Gəncə sakinləri də əziyyət çəkir, belə ki, yağış suları küçələri keçilməz hala salıb, sakinlərin gedib gəlişini mümkünsüz edib. Yaranan vəziyyətin ən acınacaqlı tərəfi isə odur ki, sular nəinki küçələrə, hətta evlərin içinə qədər dolub. Məsələ aidiyyatı qurumun cavabı isə heç də ürək açan deyil. Üç kilometr, dörd kilometrlik məsafədən 7-8 dənə küçənin suyu hamısı axırı gəlir, bura yığılır. Təsəvvürünüzə gətirin ki, dövlət nümayəndələri deyir ki, biz bacara bilmirik bu işlə. Biz sıravi vətəndaşlar onda ölək burada suyun altında. Gəncədə gün ərzində yağan güclü yağış şəhərin bəzi yaşayış məhəllələrində bir sıra fəsadlar törədib. Yağıntıdan ən çox zərər görənlər bu dəfə də şəhərin Məsəti qəsəbəsinin sakinləri olub. Yağış suları həyətyanı sahələrə, evlərə, zirzəmilərə dolub. Bu neçə ildir belədir, buranın vəziyyəti bu cürdür. Baxan yoxdur, kimə şikayət elə belə su doğurur, pastan elə suyun içində. Cəmat öz, əhali öz xərcinlə yolu düzəldir, qayıdır, bax bu gündə gölün içində su doğurur. Bir neçə küçə yuxarıdan gəlir su. Bərk yağışlar yağanda həməşə gəlir dolu su məhəlləmizə, oradan padvallarımıza əziyyət çəkirik belə. Qavanız adda alan yoxdur. Sakinlərin müraciəti əsasında yağış sularından zərər görən küçələrə Fövqəladə Hallar Nazirliyinin xüsusi texnikaları və canlı qüvvəsi, eləcə də Şəhər Mənzil Kommunal Təsərrüfatı İstehsalat Birliyinin texnikası cəlb olunub, fəsadların aradan qaldırılması istiqamətində işlər görülüb. Milli Hidrometeorologiya Xidməti bugünə olan hava şəraitini açıqlayıb. Məlumata görə ölkə ərazisində hava şəraiti ara bir yağıntılı olub, dağlıq rayonlarda isə qar yağıb. Şahdağ ərazisində qarın hətta dizə çatdığı deyilir.
Martın 21-ci səhər saatlarında olan məlumat əsasən, əvvəlcənə xəbər verildiyi kimi ölkə ərazisində hava şəraiti arabir yağıntı olub. Dağlıq rayonlarda qar yağıb. Yağan qar nəticəsində qar örtünün hündürlüyü Şahdağda 43, Qırızda 23, Ordubadda 3, Qədəbədə isə 2 cm olub. Düşən yağıntı miqdarı Oğuz Qəbrədə 7, Qobustan, Şəki, Ordubadda 4, əksər rayonlarda isə 3 mm olub. Bakıda Vapşurun yarımadasında düşən yağıntı miqdarı 2 mm-də qeydə alınıb. Şimal qərb küləyi Bakıda Vapşurun yarımadasında ara 1-19 m-sanidə güclənib. Neft daşları stansiyası məlumatına əsasən dalğanın hündürlüyü 3 metrə çatıb. Bəzi rayonlarda isə əsasən də Naxçıvan, Daşkəsən, Qədəbəy, Tərtər, Bərdədə duman müşahidə olunub. Dumanda görünüş 200-500 metrədək məhdudlaşıb. Havanın minimal temperaturu Bakıda və Abşeron yarımadasında 5, Naxçıvan Muxtar Respublikasında 7, Aran rayonlarında 8, dağlıq rayonlarda 1 dərəcə şaxta edək isti, yüksək dağlıq ərazidə isə 8 dərəcəlik şaxta qeydə alınıb. Bir həftə öncə Goranboyda baş verən yanğının qəsdən törədildiyi ortaya çıxıb. Hadisə zamanı tövrə yanaraq külə dönüb və nəticədə 230 baş xırda buynuzlu heyvan tələf olub. Daxili İşlər Nazirliyindən verilən məlumata görə hadisəni törədənlər artıq istintaqa cəlb edilib. Burada tok olmuyor, qaz olmuyor. Biz biləndə üzə gec idi. Daha elektrik bir şeylənə kimi heyvanın hamısı yandı içində. Martın 14-də Goranboyun Nadirkənd kəndində Mahir Məmmədova məxsus tövlədə baş verən güclü yanğın nəticəsində 230 baş xırda buynuzlu heyvanın tələf olması haqqında xəbər vermişdik. Araşdırmalarla söz gedən yanğın hadisəsinin qəsdən törədildiyi müəyyən edilib. Polis əməkdaşlarının keçirdikləri tədbirlərlə yanğın hadisəsinin Gəncə şəhər sakini Mədədpur Bəhruzun sifarişi əsasında həm yerliləri Allahverdiyev Cavid və Vəliyev Erik tərəfindən qəsdən törədildiyi məlum olub. Şübhəli şəxslər saxlanılaraq istintaqa təhvil verilib, əməliyyat istintaq tədbirləri davam etdirilir. Ölkədə eləcə də dünyada baş verənləri operativ və dəqiq şəkildə çatdırmağa çalışdıq. Siz isə gördüyünüz və siz narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Həmçinin ekranda gördüyünüz frekanslara yığmaqla Azərspace B2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu, Citynetdə 18-ci, Connectivity-də 2-ci, KTV-də analog yayımında 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımında 8, rəqəmsal yayımda 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun, sağlıqla qalın.